Bakının UEFA Avropa Liqasının 2018-2019-cu il mövsümünün final maçına ev sahibliyi etməsi ilə əlaqədar ölkəmizdə təşkil olunan silsilə tədbirlər çərçivəsində martın 3-də paytaxtın mərkəzində Nizami Gəncəvə adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin qarşısında Bakı 2019 Ulduzlar Finalı adlı qarşılaşma keçirilib. Prezident İlham Əliyev və qızı Leyla Əliyeva qarşılaşmaya baxıblar. Bütün dünyanın diqqəti Bakıda olacaq. Futbol dünyası Bakıda olacaq dostlar. Belə ki, bitən iki ən kiçik komandası məhz Bakıda. Ulduzlarla final olarak biz bu finala daha bir yaklaşırız bugün. Aparıcı ve Ulduzlar! Prezident İlham Əliyev oyunda iştirak edən futbolçularla görüşdü. 2017-ci il sentyabrın 20-sində UEFA İcraiyyə Komitəsi futbol üzrə UEFA Avropa Liqasının 2018-2019-cu il mövsümünün final oyununun 2019-cu il mayın 29-da Bakı Olimpiya stadionunda keçirilməsi haqqında qərar qəbul edib. UEFA Avropa Liqasının final qarşılaşmasının Bakıda keçirilməsi ilə əlaqədar Azərbaycan paytaxtında silsilə tədbirlər təşkil olunur. Belə ki, UEFA Avropa Liqasının zəngin irsinin təbliği məqsədi ilə Bakıda dekabrın 22-sindən yanvarın 7-sinədək UEFA Avropa Liqası muzeyi fəaliyyət göstərib. Fevralın 28-sində isə UEFA Avropa Liqasının final oyununa ümumi oturacaqlar üçün bilet satışının qeydiyyatına başlanılıb. Bilet satışının bu mərhələsində həlləcik görüş üçün nəzərdə tutulan 64 min biletdən 37.500-ü ümumi satışa buraxılıb. UEFA Avropa Liqasının kuboku Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə təqdim edildi. Bu mötəbər futbol turnirinin kubok səyahətinə martın 9-da Cenevrədə start veriləcək. Martın 22-23-də Sevilla, martın 29-30-da Berlin, aprelin 5-6-da London, aprelin 12-də Milan, aprelin 28-də Moskva, mayın 10-da Parisdə olacaq kubok, mayın 16-da rəsmi qaydada Bakıya gətiriləcək. Bakı 2019 Ulduzlar finalında Qərb Ulduzlar və Şərq Ulduzlar komandaları qarşılaşıblar. Oyunda məşhur futbolçular Yeju Dudek, Michael Essien, Anderson Luis de Souza, Hamid Altıntop, Nihat Kahveci, Andrei Arshavin, Rivaz Alveladze, eləcə də yerli veteran futbolçularından Nazim Süleymanov və UEFA Avropa Liqasının Bakıda keçiriləcək final oyununun səfiri Vəli Qasımov iştirak ediblər. Bundan başqa, Regionlar Liqasının Şöhrət Rəhimov, azərkeşlər arasında keçirilmiş müsabiqə əsasında seçilən Zaman Zahirzadə, Məhəmməd Tanrıverdiyev və Avropa Liqasının finalına həsr olunmuş intellektual kubokun qalibi olan İTV komandasının kapitanı Tural Dadaşov da meydana çıxıblar. Gərgin idman mübarizəsi şəraitində keçirilən görüş Qərb Ulduzları komandasının 11-10 hesablı qələbəsi ilə başa çatdı. UEFA Avropa Liqasının final maçının Bakı Olimpiya stadionunda keçirilməsi ilə bağlı qərar son illər sürətlə inkişaf edən Azərbaycan idmanının qazandığı növbəti uğurudur. Əsas ümumi lider Heydər Əliyev tərəfindən qoyulan dövlət idman siyasətinin Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla davamı və inkişaf etdirilməsi nəticəsində bugün Azərbaycan dünyada idman ölkəsi kimi tanınır. Azərbaycanın son illərdə bir neçə mötəbər beynəlxalq idman yarışına, 1-ci Avropa, 4-cü İslam həmrəyliyi oyunlarına, Formula 1 yarışına, 42-ci Ümumdünya Şahmat Olimpiadasına yüksək səviyyədə ev sahibliyi etməsi Azərbaycanın idman dövləti olduğunu bir daha bütün dünyaya nümayiş etdirdi. Allah'a emanet olun.
Təsadüfi deyil ki, bugün ən mötəbər idman qurumları nüfuzlu beynəlxalq yarışlara ev sahibliyi hüququnu tərəddüd etmədən Azərbaycana verirlər. Belə ki, UEFA Avropa Liqasının final oyunu ilə yanaşı 2020-ci ildə futbol üzrə Avropa Çempionatının qrup mərhələsinin 3/4 final mərhələsinin bir oyununun bu il iyunun 20-28-də Avropa gənclərinin yay Olimpiya festivalının Bakıda keçirilməsi barədə qərarlar bunun göstəricisidir. İdmançılarımızın Olimpiyada, Dünya və Avropa, eyni zamanda digər beynəlxalq idman tədbirlərində qazandıqları medalların sayının ilbəil artması dövlət səviyyəsində idman sahəsinə göstərilən diqqətin nəticəsidir. Təqdirə layiq aldı ki, uşaqlar və gənclər arasında idmana böyük maraq var. Tüm bunlar digər sahələr kimi Azərbaycan idmanının da inkişafının ən parlaq dövrünü yaşadığını nümayiş etdirir. Sağ ol, sağ ol, sağ ol.